Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Xırdalan şəhərində Xəzinə Şadlıq səhərdən yuxarı bax belə bir həyət evi çəkib təqdim edirəm. Düz qapıya qədər asfalt yoldur. Yəni yola da yaxındır, daxil evimizin. Bu da bizim evimiz. Ərazi olaraq qupquru yerdir. Dörd daş kürsü üzərində tikilib. Bax belə bir həyəti var. Burada gördüyünüz ki, suyun krantıdır. Həyətə tam daş düzülüb. Bu da ki trapıdır. Daxil olaq indi evin içinə. Evimizin içi bütün metlaq hissələr hamısı istipoldur. Qapıdan girəndə sağ tərəfdə gördüyünüz kimi bax belə bir mətbəx yığılıb, qoşadaşdır, ara mərtəbəsi beton monolit. Burada hamamla ayaq yolusu. Bu da ki belə bir qonaq otağı. Ev özü kombi sistemi ilə qızdırılır. Qaz, su, işıq daimi. Qalxaq ikinci mərtəbəyə. Evimizin ikinci mərtəbəsi. Burada dama çıxmağı yeri var. Burada bir otaq, iri otaqdır gördüyünüz kimi. Bir otaq da var burada. İkisi də eyni ölçüdədir, iri otaqlardır. Təmiri əla, qeyd etdiyim kimi kombi sistemi çəkilib, döşəməsi laminatdır. Bu da ki, hamamla ayaq yolusu. İkinci mərtəbədə olan qiymət 75 min manat. Kim alsa Allah xeyir versin.